Nə olsun ki, o hələ bir dəfə də şampun reklamına çəkilmək üçün dəvət almayıb. Amma o bugün 90 FM-də məhz şampunlar haqqında danışacaq. İpək kimi nazik saçlarını heç vaxt görməyəcəyiniz adam gəlir. Qarşılayın. Alış kişi. Elə bilirsiniz ki, şampunlar haqqında ancaq modun xanımlar danışa bilər? Xeyr, bu alış kişi hər şeyin yaxşısını tanıyır. Elə şampunun da. Deməli, şampunlar da o vaxtı deyil. İstifadə edəndə diqqətli olmaq lazımdır. Çünki indiklərin tərkibində həddən artıq kimyavi qatqılar var. Məsələn, şampunun üzərində əgər SLS yaxud SLSY hərfləri yazılıbsa, deməli kimyavi qatqılıdır. Hətta qabın üzərində bitki şəkli olsa belə. Həmçinin kimyavi şampunların tərkibinə süni bakteriya öldürücü olan paraben, saçlara süni şəkildə parlaqlıq və həcm vermək üçün silikon, quru saçlar üçün nəmləndirici sulfat qatqısı da qatılır. Alış kişi bilir də. İndi siz deyə bilərsiniz ki, yaxşı, onda şampunun təbii tərkibli olmasını necə bilək? Hə, bax, qabın tərkib yerinə bio yazılıbsa, deməli bunlar üzərinə kimyavi qatqı düsturu yazılmış şampunlardan yaxşıdır. Yox, ürəyiniz bunlara da isinmirsə, özünüz təbii şampun hazırlaya bilərsiniz. Necə? Siz də daha məni beauty vlog eləmişsiniz? Onu da gedin özünüz araşdırın. Sağ ol, alış kişi.